Norm Sement Zavodunun və Kibel Parfüm Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Leyli və Məcnun serialı başladı. Ömrümə dərd gəlsə də hətta gəlişimdə çəkmərəm öz canım bir yanı əzizim. Sən baxışınla, gülüşünlə, yerişinlə Məcnun yetdim dəli divanı yəcəksin. Bəhanə eləyib dəli sevdamız onlar, İstəmərəm ki səni peşman eləsinlər. Sən məni istə, məni səslə, məni axtar, Qoy danışanlar nə deyirlərsə desinlər. Leylim, ömür boyu yanımda qal mənimlə. Getmə, bir açca qəlbimin səsini dinlə. Bəlkə, açansa xoşbəxt olarım səninlə bir. Səsini dinlə bəlkə, açansa xoşbəxt olarıq səninlə bir. Xoşbəxt olarıq səninlə bir gün bir. Kəmalə çağırdı, deyir, nəsə burada kampaniya var ona görə. Gəldiyinə kampaniyada, Kəmalə salam. Əşi, nə kampaniya? Mən səni kampaniyaya görə çağırmamışam. Bəs? Mən səni çağırdım, sənə deyəm ki, bugün Anarın atası gel, Leyli yelçi gedirlər. Hə. Yox, qavraya bilmədim. Anargil, sənin istədiyin qıza elçi gedirlər məcbur. Anarla Leylin evlənmə. Xoşbəxt olsunlar, belə şey adam sevmir. Amma səndən bir şey xahiş edirəm. Birdən elçili yalanlar, bunlar evlənəsi olarlar. Dəvətnamə verib mənim toya çağırırlar. Məni bur, imkanım o deyil. Toya salınacaq əlavə pulur. Sən yalanlar verən ki, məzunun problemi var. Babası can üstündədir, xırıldayıb, gedib. Abala, abala, deyə-deyə axırda məni xırıldadacaqsın. Əri bir şey fikirləş. Əşim, bir deyəkəyə, sən nə yiyib içirsən ki, sənin ağın elə işləyir? Deyirəm ki, səncə Leyli evlənsə, sənə dəvətnamə göndərər? Niyə çağırmamalıdır, niyə dəvətnamə verməməlidir? Leyli ilə mən bir-birimizi sevmişik, mesajdaşmışıq, zəhləkmişik, qaçırdıq, gətirmişəm evimizə. İndi deyirsən, Leyli mənim saymasın, dəvətnamə verməsin. Çağırmasa xətirimə deyər, saymamazlıq olur. Orada şey görmürəm mən. Mən bunu necə izah edeyim? Mən sizi başqa şeyə çağırmışam. Kampaniya var nəsə? Yox. Nə çağırsın, başa düşmürəm, mən qavraya bilmirəm. Evim yıxıldı, evim yıxıldı. Axşam günü ışığı yandıram, ışığı yandıram. Məli biləm, qəsəmədə ışıq keçir. Sən demək, üstünə oğruzlar, içində də o amalan. Ayda, ayda! Aziya, Süveyndən çıxıb gəlmişəm. Özün də deyirsən ki, tükağın qabağında gözlə məni. Diyanmışam, nə olub, hə? Nə olub? Evdən şey oğruzlar. O nə deyilə? Üstünü! Nə üstün? Üstünü deyil, üstündəki də anla. İçində də anla. Ada, daha gizdin-gizdin nüş danışırsan. Dinən ki, pul olan üstünü oğurluq qaçırdırlar. Pul oğurluq üstünü oğurluq qaçırdırlar. Yavaş danış. Canıcım oğur yarayda. Mən nə bilim, sən bilərsən, sən evdəyir. Mən harada bilim, sən bilməlisən. Yaban gözün düşmüşdü ya, axır vaxtlara, o üstünə. Sən bilərsən. Sən də ilk şübhələndiyin ərin olsun, başla da bir axta. Başqa adamdan şübhələnə bilmərəm. Tutma, tutma, bas səni, bas səni. Gülüçka, elçilər saat neçədə gələcəklər? Deyiblər 17:00-da. Onda gəlir mən evə tez gəlim ki, onda mən saat 17:35 dəyə qalmış evdə. Yox, yox, arxayın ol. Gələndə alacaq, hamısını alacaq. Oldu, oldu. Cəmilə, gəl. Yeri gəlmişkən, Cəmilə, mən səndən bir məsləhət almaq istəyirəm. Buyurun, Qaraxan mənim. Elçilik üçün hansı şokolad almaq yaxşıdır? Bax, ümumiyyətlə, sən özün hansı şokolad xoşlayırsan? Qaraxan mənim, siz mənə elçilik deyib, lap həyəcanlandırdınız məni. Siz bizə necə elçi gələcəksiniz? Hə, Gülə xanımdan boşanıb sonra gələcəksin. Ay qız, mən Gülədən niyə boşanmalıyam ki?
Başa düşdüm. Biri orada, biri burada. Onda bizimkilərə deməzsiniz ki, siz evlisiniz. Ay qız, sən nə danışırsın? Nə evlilik, nə boşanma? Taqsir səndə də öyrəyə, taqsir məndə deyil. Mənə deyən gəlir, axı, niyə bununla məsləhət alırsan? Kül mənim ağlıma. Nahaq mən onu evimizə elçiliyə dəvət elədim. O şokolad alıb gəlib belə mənim özümlə elçilik eləmək istəyir. Belə getsə mən quru maaşı işləyəcəm. Hə, indi başa düşdün sizi bura niyə çağırmışam? Çağırmışam ki, sən gedəsən, babanla elçiyə mani olasan. Ay Kəmələ, sən nə danışsan? Mən cəmaatın elçilik günü gedim mərdimə zarıq edim. Nə danışır bu, ay baba? Necə yəni yaraşmır? Sən Leyliyi sevmirsən? Mən? Yox, baban. Baba, sən Leyliyi sevmirsən. Hər şey üstə açıldı, baba. Altta-altta işlər görürdü. Anlardan tanırsan sən. Ay bala, sakit, görmürsən əsərləndir. Mən rəhmətli nənəndən sonra heç kimi sevmirəm. Bir dənə sevgilim qalıb, onunla da ayda bir dəfən görüşürəm. O da bankomatda ayda bir dəfən geyib, ondan pulma alıram. Pensiya. Baba, sən bu məcununa qoz al gidizdir. Qozun beynə faydası var. Abala, qozun beynə faydası olsaydı, onda hər iki nişqadan biri elmlər namizədi olar. Getdik məcun, Mən bunları çağırdım ki, getsinlər elçiyə mani olsunlar. Anar pullu olan, Anarla mən evlənim. Məcunum dünəndən hazırdı ki, Anar Leyli ilə evlənsin. İndi ümidim babayadır. Görək, baba nə edəcək? Sən evdə ola ola. Oğru girib evdən lüstr oğurluyur. Sən bir dənə tıqqıldını hiss eləmirsən də, hə? Ya, sən bir tıqqıldını hiss elədim. Mən uşaq görəm ki, bildin? Mən cəmatın əllə cüt-cüt verirəm. Mən az aşım cüt-cüt öyrəm. Mən tıqqıldını hiss elədim. Prostu, baxma da, sən evdə yoxsan. Uşaq evdə yoxdur da, qazı var idi, apardım, qoydum anan gələ də. Mən qaldım evdə tək çıx ilə. Nudun da adımız kişidir, hər tıqqıltıya çölə çıxası dövük ki. Qaldım belə, gedim mi, getməyim, ülə yerəm. Sən qaldım belə də. İstədim mi? Çıxım. Bildin, dedim ə, istədim, ürək eləm, dedim, şey edim, cürüm otağa qışqırım, ay qoşular, ay qoşular, gəlin, gəlin, tökülün. Bastıda, ürək məsələsidir. Amma qorxdun və qorxdun. Sən bu boyda bədənlə nədən qorxdun, mən bilmirəm. Sən o uğrunun üstünə düşsən, o uğru bizə parça-parça olardı. Nədən qorxmuşsan, bilmirəm. Qorxan dəndəki bu boyda olmağımı sən şey eləmir, yəni çəkinlə döylü, ay, danışanda danışır tələ şəfi, çəkinlə qalsa, Filin 6 ton çəkisi var, balaca bir sisandan qorxur. Çəkinlə deyil, ürək məsələsidir, əsas ürəkdir. Oğul axtarıram ki, o gecənin o vaxtında o tıqqıldıya oğul dursun, baxsın ki, görən kimdir. Hər oğulun işi deyil, o hər oğulun işin, o hər oğullarının bizim ələ. İndi nə deyirsən? İşimi açım, gəlim, oturum evdə, sənə üçün nyanka kimi işləyim, hə? Nə var, nə var, sən qorxaqsan? Mən qorxaq deyiləm, mən cin kimi şeyəm. Burası gecə üçün tıqqıltısı bir başqa olur, bir başqa olur. Daha sözüm yoxdur da, qorxacaq. Cınah məndədir, cınah məndədir, dənənəm. Uşağı aparıb qoymuşam bunun anası girə, qal onlarda da. Uşağı bahanə eləmə, uşağı bahanə eləmə. Sən dəncək, çətimi təymə. Nədə, nə olur? O balaz yəmə. İki kişisən, saçından, saqqalından utan. Baxdığın şeyə bax. Hatta nəyim? Mən çox olanda belə şeylər göstərmirdilər axı. Yaxşı, yaxşı, çörəyə bir hissəsin çıxmasın. Bu nədir, yeni yağlı çilki? Of, başqa yeməyin yoxdur. Var, niyə yoxdur? Var, bəs gətir də, bunu nəyə gətirməcəm? Tamatlı kilkə gətirəyim. Yox, yox, tamatını rədd elə. Mədəmi joq verir.
Səhər zaftıqına da yemişəm, hələ də özümə gəlməmişəm. Yox, hələ, əlbət, olan budur, yiyin. Bəs olanda deyil. Nə bəsdir? Ay, baba, nə olan? Bu video sonra mənə at. Deməli, it kürəri çölə qoyurlar, yava daşıyır. Haradan gəlirsiniz, baba? Deməli, bu Leylinin rəfqəsindən görüşürdük. Anar Leyliyə elçi gedibdi, evlənirlər. Xoşbəxt olsun gənclər, elə onu öyrəndik, gəldik. Qızım, hadi. Birdən deyirəm, Leyliyə görə ağlayıb eləyərsən, ha. Hayo, niyə ağlayıram ki? Ay, yox, ağlayıb eləmə bu. Amma, bax, bu da indi gör, neçə vaxtı sən onu sevirsən. Bağlanmışsan ona, ondan ayrı dura bilmirsən. Aynen. Baxma da deyirəm, birdən ağlayıb eləyərsən, ağlayıb eləmə, ha. Ay, bu qoyun, bir kusa görə nə anlıyorsun? Yo, Allah! Ay, bu qoyun, birdən deyirəm, sən baxma da ömrün heç oldu, keçdi, geçdi. Ay, Allah! Ay, bir kusa bir də uzağa bax, gör nə olsun? Ay, ağlama, ha! Ağlamıram ben! Ay, kişi ağlamaz, ha! Ağlamıram, ne? Allah, anne, deyəm, bir kusa görə də təl hönkürüm ağlayır, he? Ağlayın, yəkir, ağlamıram, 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 yol boyu buna prikol videolar göstermişim ki fikir dağılsın. Sen bunu niye ağlattın? Ay Məcnun, ay atadan yarım yan, gözde gelme. Bu da aksakal prikol. Uşağı niye elə ağlattın? Oğlum ben ne bileyim bu bile ağlayacak. Sen çıktı kız. Sen çıktı. Ağla! Nə oldu? Ağla! Leyliyə elçi gəlim! Atam deyir ki, sən Leylini çox sevirsən. Çox bir soram, ay baba! Yaxşı, ağlam. Ağla, gör, pişiklərdən video var. Bax, buram, ben videoyu. Ay, yox, bax, buram, buram, buram. Ha, buram, ha! Yine var, yine var. Ya, ya. Ay, Leyli! Ay, ne bileyim, ne bileyim, dank, dank. Bu da ya. Bu da ya. Ev anarkilindi. Ama yani biz burada kiraya da kaldık da kız. Ne dedik? Çıkardın bak ev bizi gelirsin. Bəli, bəli. Mən Anar'ın arvadıyam. Bu da onun uşağıdır. Anar'ın arvadı? He. Sağ ol, Anar'daki ferasete bak. Hey, ay baba. Arvadı var, uşağı var, özü de Leyliyə elçi gedir. Biz fərasətsiziyə, görsən mi baba Anardaş fərasəti? Ha, bala, biz demə. Mən o vaxt Vladivostokda əsgərdə fərasətimi göstərmişəm. Qızım! Uşaq dəqiq Anarın uşağıdır. Bir şeyə bax, bir şeyə bax. Hədi, dayan, aya, pişik yürüşdür. Torbada pişik var. Sələkum. Necəsiz? Sağ olun. Qardaş, başıma bir problem gəlib. Nə, nə gəlib? Bayram günü həm bir şey patladır eləyirdi. Mən də əlmə bir fişək keçmişdi. Fişəyi atıb getdi, dəydi divarımıza. Səncə nə oldu? Nə oldu? Fişək dağıldı. Fişək dağılmalı, düzdür. Bizdə divar dağıldı. Elə bil, bu nədir? Bu nə keyfiyyətsizlikdir? Bizim dədəm gedib üçüncü sort sementi haradan tapıb, küçədən haradan alıbsa, elə bir palatka deyil, əl vuran kimi uçur. Bilsən problemi, bilirəm, fişəklə oynamaq olmaz, başa düşürəm bunları. Amma bu divar təzədən tikirik də, ata da gedib haradansa yenə sement axtarır da, keyfiyyətli sementləri. Məni keyfiyyətli sement lazımdır ki, qardaş, biraz rahat olaq da başımıza uçmasın da. Ən keyfiyyətli sement norm sementidir, müəllim. Hə, çox sağ olun. Açıq deyim, mənim gələcək qaynatam Qaraxan əmi, Qaraxan əminin qonşuları, bizim qonşuları, hamısı norm sementdən istifadə edir. Əslində, elə ona görə gəlmişdim ki, eşitmişdim ki, bir nömrəli sementdir. Çox sağ olun, çox sağ olun. Buyurun, buyurun. Mən atamın probleminlə bağlı, bu həmişə, hər şey ikiniz davadan eləyir. Onu kimə müraciət edəyim, o norm sementlə... Necə kisə, sement necə kisə? Hə, yazsın. 10, 15, 20 kisə. Qızım, çay. Dəmlədim, müzəltdim, gətirdim. Qəşi. Sənə bir işim düşüb ayaqda. Deməli, babamla mənim bu yataq otağımın aboyu var. Onu dəyişmək lazımdır, o yaman köhnəlib. Nə köhnəlib? Təzə aboydur.
qarışnıvı qəşək. Ha, yox, o aboy aslında ağ idi. O çirklənib qaralıb. Ha, təzə aboyu mən hardan alacağım, ha? Nə aboy alacağım? Hayata bax, T-Brand markası var. T-Brand markasında İtalya, Rusya və Türkiyədə istehsal olunan aboy çeşidləri var. Özdə hər cür aboylar var. T-Brand'in çalışdığı firmaların hamısı ekoloji cəhətdən təmiz aboylar hazırlayır. Yəni, yuyula bilən aboylardır. Ölkənin demək olar bütün aboy satılan mağazalarında T-Brand markasının aboyları var. Naxçıvanda da var. Bax, buna görə deyirəm də, o otağa T-Brand aboy alaq. Nə deyirsən, hayata? Nə tər alaq, hansı? Bundan alaq. Bəlkə babanın pensiya kartını alın. O baban oldu sən. Yeri git, pensiya kartını al. Get, nə qədər aboy alırsan, al. Və onda belə çıxır ki, mən səndən xeyir dua almağa gəlmişdim. Bir dəqiqə, bir dəqiqə. Baba, çay süzmüşəm sənə. O Qaraxan ki, qızını mənim oğluma vermədi. Oğlumu hönkür-hönkür ağlatdırır. Gör, mən o Qaraxanı nə tər ağladım, ondan acığımı çıxıram. Məhərəm, sən ondan nə tər hayıb çıxacaqsan? Nəslimizdə nə qədər başı papaqlı, başı papaqsız kişi var? Hamısını yığacam o Qaraxanın qızının toyu olan şadlıq evinə. Hamısı ilə bir yerdə girin şadlıq evinin içinə. Deramaya hücum! Hücum eləyirik, stolları şimon eləyirik. Nə ki var, yeri içirik. Haradasa bir 1000 manat, 2000 manat acan ona ziyan vırıb, bir qəpik də yazdırmayım çıxırıq. Baxma da, bu da bir qənimətdir. Ay Məhərrəm, sən də söz danışdın da. Mən də deyirəm, bu nə inəyəcək? Oğlundan hayf çıxmaq bəhanəsi ilə qarnı otarmağa deyirsən, yer axtarırsan. Yox, o alınmayacaq. Gəl belə eləyək, Məhərrəm. Gedək falçı zərqələmin yanına. Deyir, dünən mənə səs atmışdı. Deyir, Rumıniyadan təzə kolleksiya cadular gətirib. 2020. 2020? 2020. Məhərrəm, deyir, elə cadulardır. Adamın evini viran qoyur. Gedək biz də cadu eləyək, o Qaraxanın evini viran qoyaq. Düz deyirsən, düz deyirsən baba. Siz mənə bir dənə o evi göstərin, anar elçi getdiyi qızın evini. Bunu gör, mən orada nəyəcəm? Mən görəndə uşağı oraya aparım. Gör, nəyəcəm? Ay xanım, qadan hanım, o yazıq indi ailə qurur, xoşbəxt olur. Sən niyə elçiliyə gedirsən, o gənclərin həyatını bədbəxt edirsən? Elə mədə xayiş eləyirəm, çıx ki, deyim, indiyə çıxmətəm. Mən bəyəxtdən bu qızı tilqali eləm ki, evi orada elçiliyi dağda. Sən yanan odun üstündə suyu niyə tökürsən, niyə məni məziyyətlə işləyirsən? Narahat olma, sən dur qırağa məni. Qızım! Gedək, gedək o evi göstərəcəm. Şun qavamı, gəlin. Yanan odun üstündə su tökür. Harada su tökür? Hara yanır? Şunur yanır, hay baba! Hara yanır? Hoş gelmişsiniz. Sağ ol. Ama taksiyle niye gelmişsin? Ay bu Urezen geldi Qaraxan. Ben de bu limuzin orijinaldı ya. Uzunlardandı. Geldi de Urezen. O tin yoktu. Aha bilirim. Ha orada yolu kesti. Tin daha geçemedi. Ha orada dardı. Da ay so. Sakladı gördü. Ne anlar uşağa dedim ki bir tane taksiye dedi. Dedi benim 100 metre yoldu da. Yaxşı eləmişsiniz. Hoş gelmişsiniz. Sağ ol. Sağ ol. Canaya kardeş. Hoş gördük, hoş gelmişsiniz. Allah mübarek etsin Aygülen'den bacı. Hoşbakt olsunlar, yarayanlardan olsunlar. Amin, amin. Çok sağ olun. Ay Qaraxan benim, daha bunu kardeşim sensen. Bu gelin getdi günü tapşır o konuşuya ki söksün oraya da, limuzin keçebilsin. Ya da divarı çapdırsın biraz. Çapdırsın başa rahat keçebilsin de. Ya da böyle yiyeyim de, ne de böyle gəlin çıxar aslanı oxuya, götürdük oradan da. Ay Can Əli, hələ ona var, çox var. Bir də ki, heç bir problem yoxdur. Adam, mən dedim, bir gün problem var. Rahat olma, mənim evlərimə nə gəlib ki, o bir evdən götürərik gəlini. Qaraxan, mən deyirəm, bu cür sizin üçün. Mən gülü neynirəm, onu verərsən elçilikdə Leyliyə. Yox, Leyli üçün nişan üçün alırıq. Bunu prosto ata dedi ki, Qaraxan bizim əlimizə baxacaq deyənə. Onun üçün gül ala qafana. Mən onu öz aramızda dedim də sənə. Qoy, səndə qalsın. Keçin, keçin içəri. Gəl içəri. Gəl dayı.
Keç, ay gülandan var. Yok, siz keçin, keçin içəri. Ha, bunlar ata bala, ikisi de bir bezin qırağındandılar. Gel, gel. Sənə mən min dəfə demişəm ki, gecə yatanda küçə qapısını bağla. Evin qapısını bağla, həyətin işığını söndür, iti də burax. Kimə deyirsən? Kimə deyirsən? Sən bunların heç birini eləməmişsən. Ona qədər oğru girib, hər şeyi oğrayıb aparıb. Kimdir günahkar? Sənsən günahkar. Xəşəfiz, sən bunların hamısını sadaladın, bu günahın məni çıxartdın. Bu oğrunun bir günahı yoxdur. Şübhə üstümü. Yaxşı, yaxşı. Yoxdur günahı. Mən bir cinayət iş açaram, bunu araşdıraram, görüm kim onu oğurlayıb, tapıb gətirərəm bura. Sənin var bu şübhələndiyin kimsə var sənin? Hal-hazırda şübhələndiyin bir dənə adam var, o da sənsən. Ay, tutaq da, gidək kim mənə? Bəli. Bə, sağ olar, sağ ol, qandalla apar, apar. Ölür sənə, elə qandalla apar, qandalla apar. Ha, sən bir dənə məni görürsən. Sən qabərin var, nəslinin kökün 50%-ını içəri soxmursan, necə? Şübhələndin soxdun. Bura bax. Ağzımın danışığı oyl. Cəmaat işidir. Həndən böyük qardaşımı çıxar içədən, onun bu yaxınlarda 40 yaş tamam olasın. Sən mənim qardaşımın dərdini çəkmə. Öz qardaşım deyirəm. Ağ elədin ha. Mən getdim. Yer çabak. Həm yox, qobun. Bildiyin elətin. Geçsin cinayət işiniz adını açsın, mən də öz bildiyimi eləyəcəm. Gedəcəm o şey Firuzənin yanına, ondan öyrənim görüm o falçısı vardı, həmişə gedirdi o yanına. O falçın yanına gedək görək onu kimi oğraya bilər o lüstürü. Yaxşı olar Allah olsun inşallah. Yox, indi sən deyirsən ki, sənin 20 manatın var. İndi bu falçı zərqələm, o yeni cadularını 20 manata verəcək. Ay Məhərrəm, niyə narahat olursan? Bax, zərqəlim məndə bonus kartı var. Hə, hər dəfə cadu elətdirəndə bura pul vurub da. Çünki bir xeyli pul yığılıb bura. Arvad deyirik, bir bankdır. Salam Məhərrəm dayı. Salam, salam Firuzə xala. Əleyküm salam. Bu nə lüstürdür? Bu nə? Ev tikdirirsən? Hə, Firuzə xala. Mən çözüm bilmir nə vaxtacan çöldə qalacağam. Ona görə mən ev tikdirmək sərf eləmirəm. Lüstr var, satdıq. İstəmirsiniz? Görünə qəşəng deyib, buna bax, lampıçkalar da üstündədir. Neçəyə satırsan? Bax, bir dənə lüstr ha, yaxşı deyil. Neçəyə deyirsən də? Üstündə nəyin var? Üstündə? Ha. Nəyin var üstündə? Atam qoy onu stolun üstünə də. Ay, deyən də, hayatı qurbanam, bəlkə məhz qızı verəsi olmadı bizə. Hava yeri stolun üstündə. Hə, Cəmali, nə var, nə yox, işlər necədir? Salamatçılıqdır. Şükür Allah, Qaraxan, salamatçılıqdır, Allah canımı sağ olsun. Səndə nə var, nə yox, yaxşılıqdır qədər. Şükür, şükür. Salamatçılıqdır bizdə də hələ. Dün hələ qardaşlarla oturmuşduk, bir də öyrədim, hələ öyrədən zəng gələr mənəki bəs. Gəlin nənəşini alıb istəşib. Sənə canısı durdum, hələ getdim, tez hələ uşaq sağ olsun, hələ tez zəng elədik, həkim zat yığıldı, gəldi. Davud Erman ki, biraz özünə gəldi də, belə də. Ha, yenə şükür, şükür. Aycan Ali, açıq havalar biraz pis keçir. Ha. Sən nənəvə deyinə ki, özünü qorusun da bu soyuqlardan. Bir də ki, yaş öz işin görür də. Ala nənəmi demirəm. Sən nənəş kimə deyirsən? Adı o gün 500 min verib bir dənə at almışam. Adını da nənəş qoymuşam. Onda necə deyərlər, nalı möhkəm olsun. Allah canım, sağ olasın. Ha, dün hələ yenə qardaşlarla oturmuşuq, gələ biraz deyib güldü, dil xoşluq əridi. Bizim yenə öydən zəng gəldi ki, məsələ nənəş yıxılıb, ayağı qırılıb. Vay, vay. Ha, sən cansu gəldim, hələ dil xoşluq biraz. Yenə həkim çağırdı, gələdi biraz. Dava dərman elədi, özünə gəldi biraz. Aycan Əli, atın ki ayağı sındı ya, heç nə. Düzələndi. Ala, atdı demirəm, nənəmlə danışıram. Nənə. Əri. Ay Can Əli, sən hər içində nənəş deyirsən. Mən indi bilmirəm ki, at hansı nənəşdir, nənə hansı nənəşdir. Nə var beyəm burada, içində nənəş deyirəm də, nə var beyəm? Bana bir manat 50 qəpik də buradan qabaqsınız. Ay oğul, ha. Sən bizə bunu 20 manata vermə də, 10 manat verək, götürüb aparaq. Ha, Fırzıxalam, deyəl üstürə bax.
Ha, bu 300-400 manat qiyməti var, Hı? Ha? Ha, natiq sən nəsən? Ha. Bayaqdan deyirsən ki, bunun 300-400 manat qiyməti var. Ha. Bunu da bizə 20 manata verirsən. Ha. Birdən bu oğurluq olar, ha? Məhrəm dayı, olmadı ki. Xətirmə deyirsən, 30-40 manata görə mənə oğru deyirsən. Mən oğruyam, gör oxşuyuram mən. Fırsat qalar, bir də əməyə bax. Ay, yox, ha. Olmadı ya, olmadı. Belə şübhəli-şübhəli danışdım, mən ona görə şübhələndim də. Deyən görüm, deyən, ayıq olub. Bayaqdan deyirsən ki, 300-400 manat, yaxud da deyirsən ki, 30-40 manat. Bunu nətər başa düşək, ay, valla? Fırsat qalar, olmadı ki, olmadı ki. Qulağa, Targovda 300-400 manat. Gedirsən Sədərəyə, 30-40 manat. Ha. Xala qurban, sən bizə bunu sədərək qiymətinə ver, götürüb aparaq. Firzə xala, eləmə. Sən gəl belə elə. Min metroya gəl gəncliyə, gəncliyi qiymətini eləyək, neftçilər qiymətini eləyək, sədərək eləmə. Başıma gələk. Sədərək eləmə, olmadı. Olanımız budur. Olan budur. Olan budur. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Getdi, getdi. Xeyr qabaq işləyək. Bir-iki dənə də belə loxali olsaydı, işləyərdik də bizdə, hala. Gələn yoxdur, Ay baba, məndə pul yoxdur, səndə pul var, bunun pulu nətər verəsin? Əbələ, sən rahat olmalı, mənim də içində sən oynayır, qız verəcək. Taksi pulu verdiniz? Bir dəqiqə, dən qoy, görüm, haradadır, dən. Nə axtarsın, ay, özün demədin, qız özü verəcək, indi yalan nə axtarsın? Heç nə. Nahaq qoymadınız, uşağı da götürüb, geri görərdi ki, uşağı da var. Ay qızım, biz daviya gəlirik, uşaq yeri döyülür. Bura bax, başa düşmədim. Biz ya taksi ilə gəldik. Anar aldığı maşın hardadır? Bax, dəvər başımı. Anar da mənim maşını zada almayıbdı. Hə, başa düşdüm. Azaşın qızı deyilsən. Ev aldıqdırırsan. Nə? Anamın evində yaşıram. Gəl, keç görürüm. Sizinlə dəyməz. Amma Kruçokuna belə pullu kişinin oğlu keçir. Sən ona nə maşını aldırasan, nə et. Çox fərsətsiz adamsın. Axsaqqal, indi sən baxarsan, əvvəllər fərsətsiz olmuşam. Amma indi gör, necə fərsətli olacam. İçəri girən kimi deyəcəm ki, sən məni almalısan, məni! Həh, yenə söhbətə düz girmirsən, düz girmirsən. Axsaqqal nəsiyyətinə qulaq az. Bura bax, ananın atası onsuz da səni almayacaq. Girirsən elçiliyə, söhbət deyirsən, maşın, ev, ayrı temadan danışma. Leyli, necəsən? Salam. Məcəl, siz nə yaxşı bura gəlmişsiniz? Ev almağa, maşın aldırmağa, çox böyük planlar qurub gəlmişsiniz. Necə yəni, başa düşmədim? Kes, sən hər şey başa alacaq. Kes. Ümidim sağlı ki, sən dava salacaqsın. Kibir parfümdən mənə ətir almışsan? Elə qara-qara ev metrosundan çıxdım, girdim kibir parfüma. Kibir parfümda kampaniyadır. Yeni il münasibəti ilə bir ətir alana birini də hədiyyə verirlər. Hə, bilirəm. Hələ bu yaxınlarda Kibir parfümün Pirallahı qəsəbəsində də filialı açıldı. Özü də Kibir parfümün Bakıda demək olar bütün metro çıxışlarında mağazası var. Hətta Cəllabat, Bərdə, Naxçıvan, Xırdalanda da var. İki dənə ətir, özü də mənə ikisi də, hə? Yox, biri sənə, biri də mənə. Diyan. Nə oldu? Qoca kişisə neyvə lazımdır sənə ətir. Mənə bax, axır vaxtlar səndən heç gözüm su içmir, ha? Xeyr ola, ətir zatı vurmaq istəyirsən. Birini sənə almışdım, birini də özümə. Lazım deyil sənə, elə ikisi də mənim olsun. Hədi yaxşı, qoy olsun. Necədir Məcnun, bəyəndiniz? Halal olsun. Barmaqları qızıldı, nə gözəl dadlı yeməklər hazırlayıb. Halal olsun sən, Leyli. Yox, ay Məcnun, bunları mən hazırlamamışam. Demək, götürdüm İstanbul lahmacuna zəng vurdum. İstanbul lahmacundan bunların hamısını sifariş elədim. Demək, orada hər növ yeməklər var da. Milli mətbəx, Avropa mətbəxi, dönərlər, pidelər, lahmacun, hər bir şey var orada. Necədir baba dadı? Əla, əla. Özü mənim mədəm hər yağı götürmür. Bunun yağı nədirsə qəşək yağdır. Besmiş deyə o kirkədən satın ki, zanam ki, çağırım deyim ki, Leyli İstanbul lahmacunda yeməklər sifaçıyor. Hansıdan sifaçıyorsan? Musabəyə heykanı yanından yoxsa çirkdən yuxarı qalxan İstanbul lahmacundan? Çirkdən yuxarı qalxanda var İstanbul lahmacunu oradan aldı. Havlasın. Ay baba! Ay baba! Su da dağıtlıdır. Bura bak.
Məndən sağ amanət, indən belə İstanbul laxmacında nəsə sifariş verəndə heç kimə demə, denən özüm pişirmişəm. Yaxşı. Ye, nuş olsun. Apardın o lüstünü, verdin o qələmi sınmış zərqələmə. O nə cadusu verdi ki, indi aparaq elçilikdə o aləmi qataq qarışdıraq. O əlindəki bilsən nədir? Qoyun qarnıdır. Onu verim ki, aparıb Qaraxan gelin həyətində bastıraq. Canım haqqı, onların həyətinə girəndə gördüm ki, qoyun kəsimlər, asıblar oradan. Onlar o qarnı atdırmağa adam axtarırdılar. Elə cadını oxuyub ona veriblər sənə ki, aparat. Məhz keçən dəfə ki, o şey deyil, bir salafan zibili dua oxuyublar, verdilər bizə, onu eləncəyini atdırdılar bizə. Hey, danışa-danışa durmuşsan, hey, şək eləmədə, 100 dəfə demişəm sənə, şək eləmə. Keçən dəfə də şək elədi, nə oldu? Hamamda çimdiyin yerdə qaynar su kəsildi, soyuq suyuna çimdin. Az, elə deyil, elə deyil. Hətta pul qutarmışdı, onu şək eləməyənə dəxli maraqı. Hara? Uy, uy, boşuna dönərəm. Nə tərsən, bala? Şey vardı, halçı vardı, sənəm ki, onu tərifliydin. Hə, zərqələm. Zərqələm, zərqələm. Onun yanına mən nətər gedə bilərəm, nətər düz qoşa bilərsən. Elə bilirsən, onun yanına düşmək alsan şeydir. Gərək onun yanına getmək üçün bir ay qabağından siyahıya yazılasan. Bir ay qabağından siyahıya yazılasan dəndə, bu nədir Türkiyədən? Həkim zaddır, gəlir onun siyasına düşək. Falçıdır da, bildiyimiz falçı. Heç kimin inanmadığı, hamımızın maşinlik dediyi, ama yanından da əl çəkmədiyimiz falçı da. Elə demə, elə demə. Yox, heç şək eləmə, heç vaxt. Ama növbəsiz mümkün deyil, başıma dönərəm. Günahsan, sən günahından əlaqan var sənə. Var, niyə yoxdur ki? Günahın hara, mənim qabağa sallam, sən hörmətimi dedin. Yaxşı, görün, baxım eləyərsən, mən zəng eləyərəm, yaxşı. Elə bu dəqiqə. Hə, bir dəqiqə, sən vaxtıq Telefonla zaten verdik. O elaşmır. Gözlə, mən baxım ona. Açıl. Oy! Hə, ondandır da. Görmüm, sən onu. Yooo! Bax, ona buna bax. Hə? Bax. Smarka bax. Gözündən yaş gəlir. Görmüm, sən bunu. Yooo! Sənə zərqələm lazımdır. Hə. Yıx ver. Bir daha xoş gəlmişsiniz. Açar. Bəs, Nazənin xanım nə yaxşı gəlmədi? Ay, Güliyyə xanım, Nazənin xanım gələcək deyə sözün doğrusu. Sadəcə ki, bu çox istəyərdi də oğlunun elçiliyində iştirak eləsin. Bugün nəyə ki, onun bu yoga günüdür, yogası ilə üst-üstə düşdü. Ona görə getdi yogaya da. Yoga nə? Aa, bilmir yoga nə? Yoga bilmirsən nədir, Qara xan? Ayaqlara ki, qətdiyirsən, bələnçiyinə oturursan, eyvah bələ. Haa, bildim. Ot, hədi. Düz eləyib də. Oğlunun elçiliyindən sən yoga vacibdir də. Elçiliyi nədir ki, hər gün var. Amma yoga, yoga əsasdır. Həli, həli. Mən də çay dəmləməyə qoymuşam. Gedin bir çay gətirin sizə. Cihanlar xanım, mıxay da atarsınız da içinə. Bir dəz görün vəzi, kəklotu da bir dəz bıraxın onun içində də. Dalçın da olsun, hə ata, sən dalçın da sevirsən. Hə də, bir az güllü çiçəkli olsun da, belə ətirli olsun da. Cürə xanım, dəstgah gətirin ondansa, dəstgah, hə? Yaxşı, gətirirəm. Günüşka, bunlar deyəsən mənim evimi çay evinə səhv salıblar, ha. İndi bir azdan qəlyan da istəyəcəklər. Bir daha xoş gəlmişsiniz. Sağ olun. Deməli, Anar bizə elçi gəlir, sən demə kimdənsə uşağı var imiş. Kimdənsə sənsən, mən onun arvadıyam, ağıllı ol! Buna danışıq, bura kimin sürü bilə kişkizir, neyliyinə bu ton danışıq? Billurə saçından taram sürüyərəm, ha, səni bütün həyatda. Məni sürüyərsən? Yox, sürü bilə kişkizir, billurə, mən evi tək oğluyam, mənim nə bacım olub, nə qardaşım, mən başqa cür duymuşam, ha, səni sürüyərəm. Ay, Məcnun, sakitlər. Yoxur, bir şey sənin batonda danışır. Billurə yaşatmaram səni, üzünü cırarım. Ayaq, yavaş, yaxşı, ayıbdır. Bizi bununla danışıram ki, evinin gözündə qalxında görsün ki, onun ətər qoruyuram da, ama. Ayaq, arvaq davasına girirsən, qızın xoşuna gəlməksin. Sakitək, sakitək. Mən nə edirəm, kişilərlə dalaşamıram, arvaqlarla da dalaşmıram. Mən nə vaxt dalaşacağım, ayıb, o dalaşmaz görəm. Yaxşıdır, yaxşıdır, sakit olun qızlar. Deməli belə, Primoy giririk elçiliyə. Ə, biz dayan.
mən deyən kimi eləyəcəksiniz amma. Diqqətlə qulaq asın. Hə, yaxşı, yaxşı, ay zərə qələm, yaxşı, yaxşı, yaxşı. Qulaq at, başında yaylıq var kişinin. Yaylıq nədir? Yaylıq arvatda olur, bandana. Bandana, bandana, başı bandanalı kişi. Bandana nədir? Elə yaylıq, hə, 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 yaylıq, yaylıq. Sağ ol, sağ ol, sağ ol, sağ ol, zərə qələm, sağ ol. Mənə bax, gedərsən orada böyük oçrit olacaq. Hə. Səni arxa qapıdan içəri salacaqlar, yaxşı? Özünə oçuristat yoxdur, şişirdirlər. Hətta nə deyir ona qulaq asda, hə? Ay Ziyafət, qulaq asda. Mənə bax, qayıdıb oradan çıxanda o köməkçiyə deyərsən ki, sənə bonus kartı açsın. Bir də gedəndə ora vurdursun da o kartı. Bonus yıldırsın, hə? Ay, yox, orada marketin kartları da olur, hər market bir dənə kartı. Yox, yox, mən onsuz da bir dəfə gedəcəm, mən salam. Elə Firuzə də deyirdi ki, bir ciddi dəfə gedirər. Qumar kimidir, dadandınsa əl çəkən də ölsən. Mən onu çıxandı tövbə eləyərəm, tövbə eləyərəm, şey deyir. Yaxşı, mən getdim bütün evindən oğurluq olmur. Dedim ki, onu tapa biləcək mi, yoxsa yox. Belə, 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 belə. Ay, Qaraxan, deyirəm, bu elçi gələndə soruşurlar ki, oğlanın maşını var, öyü var, pulu var, nəyi var, nəyi yox da belə. Özün bilirsən ki, bu limuzindən də var. O böyük cibbilərdən də almışam şəxsinə. İşe zada gedir, gəlir də belə də. Məndən yaxşı da sən bilirsən də, nə var, nə yox. Deyirəm, ha, Qaraxan, belə bir lişli söhbətin yoxdursa, xeyr dua verərdin də, qardaş də. Vəxt də gedir. Can Ali, sözün açığı. O evdən, o maşından azdan çoxdan məndə də var. Yaxşı görək də, hələ də olmaz da. O böyük cibbilərdən var bir gəlsən. Yox, yox, o boyda yox, azdan çoxdan var. Deyirəm da, qardaş. Sözüm ondadır. Az deyə, şəhərdə ondan azdır. Ay Can Əli, sözüm odur ki, bir-birini başa düşsünlər. Hər qardaş, orası hələdir, hər. Xoşbəxt olsunlar, xoş dolansınlar. Hər qardaş. Ay Qaraxan əmi, niyə bu qədər fikir eləyirsən? Evlənərik, yola gedməliyik, boşanarıq, hansı zaman nədir? Qələtimə nədir, qoyaram ərzimin üstündə edirsən, boşanarıq. Can Ali, bu nə danışır? Uşaqdır, bilmədi Qaraxan. Qələt əliyir, bağlaram onun kislar odun, hə? Can Ali, o sənə arxayınam, ha? Da qardaş, bizim sözümüz sözdür, ha Qaraxan, sən bilmirsən bəgə. İb dögü. Qaraxan, gəl sənə söhbətim. Gülüşkə, söhbət qalsın soruya. Leylini verdi. Deyinə şirin çay gətirsinlər. Allah mübarək eləsin, ha Gülüyəxan. Allah mübarək eləsin. Yarı yanlardan olsunlar. Yaxşı. Gəlir şirin çay. Mənim çayma altı qaşıq pesok döküşürlə olsun. Ya da yaxşı görək də, görməmişdi, gələmiş. Qaldırarsan şəkərimi ya. Zəng elə onu gör, yox əsib tutardı. Gəliyə, gəl. Zərqələmin cadusun gücünü gördüyün qapılar da açılmıydı. Tez elə, tez elə. Götür bunu, götür, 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 tez elə. Gedə orada qaz, bastıraq, qarnı. Tez elə, tez elə. Mən də başlayım onu oxumağa. Ay, Firuzə. Hə? Biz görmüşük ki, bu cadu ip olar, sap olar. Ha, bu qoyun qarnı. Nə vaxtdan cadu? Yaxşı, yaxşı, qazı. Qazı mən də oxuyuram. Şəbəsti qəminən, çili qisməti timtəşin, əl qərəzi elçili darmanlaqın. Külli papito, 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 papito. Sən papitonu saxla. Burada elə bil nəsə bastırıblar. Tapmısan, ha? Hə. Harada tapdın? Şafin, sağa demədim, dönənə. Getdim bu Məzlum anasını zədən maraqlandım, bu falçı zərqələm var. Onlara. Dedim ki, mən zərqələm, belə-belə sənə deyib gəlmişəm. Dedim, olub, dedim ki, mən bizim evindən lüstürü oğruyublar. Qadam, elə bir arzadır, belə ürpələndim. Xoruz olur, belə xoruz müşqalanır. Bir-bir ürpələndim. Qatçı, o lüstür belə bozumtul belə şey var, dedim hə. Mən qatçı belə dəmirlər belə, dedim hə. Dedi, 60 voltluq şey tağırsızlamış ki, dedim hə. Şafi, elə bir lüstür olundu. Bildin, o deyir mən təsdiqləyirəm, o deyir mən təsdiqləyirəm. Qatçı bu dəqiqə mən qurban olduqlarıma deyəcəm, bunun belə qaçıq. Qoşu yaxın. Bir qutusu vardı, orada açdı, onun nəsə belə tütünü vardı.
Nəsə doldurdu, başladı çəkməyə. Çəkəndə tüstü burudu otağı. Tüstü buruyan kimi jaran, jaran bir ildırım çaxır. İşıqlar çöndü belə. Özüm də vahimiyyə düşmüşəm. Bir dəqiqə keçəndən sonra ara bura sakitləşdi, özündə bura göz zadı qızarmışdı. Keçdi arxadan divandanın üstünü çıxartdı, dedi, ala. Qudu dedim, hə. İnan tüklərim biz durdu şəfi. Bir başqa şeydir, ona kim faltı deyir, o faltı deyil, o başqa şeydir. O bəlkə də bu dünyanın adamı deyil o. Yaxşı görək, yaxşı. Nə qədər verdin? Ona verilən pulu hesaflamayın. Dəyidir, ona nə verilsin? Mənə bax, sözdən yayınma. Nə qədər verdin? 500. 500, hə. O da nə? Manat yəmi, manat. Talkıçıqda bunun qiyməti 30-40 manatdır. Götürüb 500 manat vermişsən, zərqələndi nədə ona? Bilir, həmin ay şəhəri bir pulu bura qoydu, axıda bizim püçüb bura qoydu. Mən o pula görə 500 verdim, o da pul yoxdur, sağa deməyə bura çəkinirdi. Bura bax, mən özüm o pulun yerini dəyişmişəm ki, sən əl uzunluq eləməyəsən. Bax, bu mənə dənəndə, mən içim yerə qıda, mənə dənəndə, hara unitazın içindən qoymdur, hara qoymdur. Neyvə lazımdır, yaxşı. Sən lüslüyü tapmasan, oğrunu tapmaq da mənim borcundur. Hədə o sən işindədir, mən durun deyim, oğrun da mən tapmaq. Dey. Yaxşı. Yaxşı-yaxşı sil. Gəl qızım, gəl. Gətir çayları. Gəldi deyəsən, getirdi, gəldi. Bu qız kimdir bizə şirin çay gətirir? Anar yaxşı bilir, indi özü deyər. Anar, məni evdə bir uşaqla qoyub gəlmirsən burada yeni elçilik eləməyə, ayıb deyilsən, hə? İmkan vermərəm sən evlənəsən, imkan vermərəm. Anar, bu qız düz deyir. Gəlir. Düz deyir. Necəsən bir xoğur? Yaxşı. Balam necədir? Yaxşı. Çox darıxıram onun üçün. Biz də darıxmışıq. Gəl, tır çay çəkir, gəl. Sözüm yox. Bax, sən üçün gül almışam. Can Ali, bu nədir? Mən nə işidirəm? Qaraqam, sən qərdəşimə qulaq as. O təşəxı, səbirli ol qərdəş. Sən kimliyə görmüş adamsan, o təşəxı. Gəl bu şirin çayı zadı ləğv eləməyək qərdəş. Vallahi mən bulağı yoluna qoyaram. Nə deyim, ögəm, üçünə də baxacaq da uşağı. Hələ, pul para var da. Nə otur aşağı? Buraya qa. Dur, dur, dur. Vallahi yaxşı da, yaxşı görək. Dur, hələ, dur. Dur, dur görək dayı, dur. Yaxşı da, başa düşdüyüdə nə olub, ola sən. Çıxı, çıxı. Yaxşı görək, zəng elə onu var. Gör, yoxası qutarım onu. Gəlsin, yaxşı bowling yeri tapmışam. Dur, qızım, dur. Gedək orada bowling oynaya bilirsən, qızım. Yaxşı oynuyorsan. Gedək orada bowling. Çıxın, deyirəm. Söhbət edəyək. Bıra, bıra, sen gələk. Hamısı qızıldı, qızıldı, qızıldı. Gördüm, məhərrəm. Zərqələmə şək gəliyirdin. Lopatqanın bir dəfə vuran kimi qızıl tapdıq. Bir də sənə şək gələsəm, ağzı burnum ən yəyib olsun zərqələm. Da şək gələmərəm. Qızıldı, qızıldı. Qoy bə, qoy bə. Bunu ver, mən saxlayayım, qaldım, bastır da. Etibar eləyə bilmirəm. Yaxşı. Yaxşı. Tez elə, tez elə. Can Ali, eşidirsən məni? Əli. Səni bir də bu qapıda görməyəm. Bura bax, onsuz da limuzin burada çıxın tindən dönmür yaxşı. Bilirsən nə eləyək? Bələ eləyək də, onda Qaraxa, şey deyək də. Mən sənə üçün xəbər göndərirəm lazım olsa, qızı getirib gəlsən bizə, elçili gəl orada elərik də. Çıxın bayraq. Mənə çıxırıq də. Qulara bax. Qarxanam, bir onlara bax, bir bizə bax, gör biz nə qəşəyik. Mən açıq deyirəm, mən tapdım o qızı gətirdim. Yəni, anarın evli olduğunu, uşağı olduğunu heç kim bilmirdi. Mən o ikikti elədim, mən getdim o iş üstünə və Leylinin gələsək həyatını xilas elədim. Bədbaxt olub gedirəm. Ona görə sizdən bir şey xaiş edirəm də. Leylini mənə verin də, xaiş edirəm. Heç nə istəmirəm, ayrı heç nə istəmirəm. Bir dənə Leylini istəyirəm, nə olar? Thank you.
Yaxşı. Ged bir dənə üzü yal, gəl. Ay, daha yenə mən tüp qədərədirsə. Yəni, mən açıq deyirəm, mənim elə imkanım yoxdur. Qara xanam, üzüksüz olmaz, mümkün deyil. Hay, bu biz nətərim? Bəlkə belə qırıq-qırıq, yavaş-yavaş, kreditlə, elə-belə, elə ödəyə bilərəm mən o üzüyün pulu. Belə imkan o deyil vəziyyət. Ata? Hə, Məhri. Hə? Sənin mənim evimin dalında nə işin var? Qaraxan, qızımı oğluma niyə vermirsən? Hə? Kasıb ona görə. Hə? Al, bu da qızıllar. Hə? Ay, da. Görəşən, mən onu özüm üçün, dar gün üçün həyatımda bastırmışdım. Niyə onu qazıb çarmışam? Sənindir? Yox be, sənindir. Mənim həyatımdan tapmışam, deməli mənimdir də. Hadi, bizim qızıllar deyil bu. Bilirsin nə var? Bakı, çıxın bari, sizə də qızlar vermirəm. Ver bura görüm, çıxın bari. Hadi, bir şey danışın. Kredite qırıq-qırıq danışıb qız alırdın da. Sizin əvizdən mən bir şey bastıra bilmirəm. Sənə zərgələm lazımdır. Hə. Yığ ver. Hə, denə nömrəsi. 211 idi əvvəldə. Bunlar nə tər başım qarışdısa, heç görmədim səni. Nədir boşuma dönüm, nədir? Firuzə dedi. Özüm sən bundan arvatımı görürsün, bundan əvvəl. Gəl Gülüz. Bir daha hoş gəlmişsiniz. Kimdənsin sən sənə? Mən onun arvadıyam, ağıllı ol. Bu nə tondu, ha, danışdı? Boşa düşürüm, sən Leyli ilə bu nə tondu danışırsan? Bilur ə, saçından tutaram, səni sürüyərəm, ha, brolar. Bilmə, qələt əliyir, ha. Kəsərəm bu, kislər odun, ha. Bu danışıq, nəzərində baxdın, ha. Nəyə gülürsən, ha? Kislər odun, baxalım. Norm Sement Zavodunun və Kibel Parfüm Mağazalar Şəbəkəsinin baş sponsorluğu ilə Leyli və Məcnun serialı bitdi.